Salam müəllimlər, axşamınız xeyir olsun. Hər birinizi salamlayıram. İnşallah ki, hər biriniz yaxşısınız. Müəllimlər bir az səbirli olun. Burada yazanlarınız var, dərsinə başlamadı falan. Yəni 22:00-dən sonra inşallah başlayırıq. Sonra sual verəsi tipdə daisinin müəllərlər üçün də bəli, yəni biz ibtidai sinif müəllərləri üçün keçirmiş olaraq, digər ixtisas riyaziyyat üçün bizim kanalda belə deyək, olmur. Yəni bunu mütləq sürətlə nəzər alın. Əgər ixtisas riyaziyyat müəllimləri varsa, yəni yanlış bir yerdədirlər. Onlar başqa bir kanallardan baxa bilərlər. Bura xüsusi olaraq ibtidai sinif müəllimləri üçündür. Belə, bugünkü bölməmiz qəbulda sizə düşəcək suallardan biri də təbii ki, həcm, kütlə, zaman vahidlərinin aid olacaq. Biri demeyim, bir neçəsi burdan düşə bilər. Qarışıq formada suallar təklif olunur. Yəni 100%dir ki, bu günkü keçəcəyimiz Bu suallardan oxşarları və ya bu bölməyə aid suallar sizə qəbulda təklif olunacaq. Və bugünkü suallar da qəbul suallarının özləri və ya oxşarlarıdır. Bax təkrarlayıram. Sonra deməncə sual asandır, nə bilim nədir. Mən bu sualları qəbul suallarının üstündə yığmışam. İnanmırsınız gedib araşdıra bilərsiniz. Yəni kimsə şübhəsi varsa gedib araşdırsın, yəni əvvəlkilərin qəbul suallarına baxsın. Görəcəksiniz ki, onlarına oxşarlardır. Və son illərdə də suallar onsuz da təkmilləşir. Yəni mümkün qədər ibtidaya uyğunlaşdırılıbdır. E, yəni rahat suallardır və bu ildə qəbulda düşündürəm ki, daha çətin bir suallar salansın. Yəni bunların oxşarları düşmüş olacaq inşallah. Yaxşı müəllimlər, çox vaxt itirməyin. Kest edək. 10 dənə sual işləyəcəyik canlı yayım müddətində. E, zəhmət olmasa siz də aktiv olun. İlk növbədə sizdən bir ricam olacaq. Videonu like edirsiniz və ətrafınızda olan digər insanlarla paylaşırsınız. Yəni bu videonu Hər kəs üçün açıq olan videodur. İstəyir mənim müdavimlərim, mənimlə hazırlaşan müəllimlər və ya digər şəxslər üçün açıqdır. Yəni hər kəs bundan istifadə edə bilər. Mümkün qədər aktiv olaq, dostlar. Mümkün qədər belə deyək, aktiv olsaq, təbii ki, dərsimiz daha maraqlı olmuş olacaq. Həm özünüz öyrənəcəksiniz, həm də dərs maraqlı keçəcək. İlk növbədə qeyd etdiyim kimi like edirsiniz videonu, yəni yeni qoşanlar da və paylaşırsınız. Əlaçı vaxtımız var, yəni paylaşmaq düyməsində bilirsiz, aşağıda paylaşmaq düyməsi var. Onun üzərinə vurursunuz. Avtomatik olaraq, yəni ətrafınızda olan digər insanlarla, müəllim yoldaşlarınızla, nə bilim, müdəvvim yoldaşlarınızla da paylaşın ki, onlar üçün də faydalı olmuş olsun dostlar. İlk növbədə sizə yenə də, təbii ki, bizim sosial şəbəkələr haqqında məlumat verəcəm. Ə, kimlər ki, bizim sosial şəbəkələrimiz haqqında məlumatlı deyilsə və yaxud ümumiyyətlə sosial ə, struktur deyəksa formatda. Məsələn, YouTube kanalımız olsun. YouTube kanalımızda yəni canlı yayimlərin sayı kifayət qədərdir. Artıq həftədə 4 dəfə sizlə canlı yayımə çıxmış oluruq. Son videomuzda uzunluq və sahə vahidlər haqqında danışmışdıq, dostlar. Yəqin xatırlayırsınız. Kimlər baxmayıbsa, YouTube-da videolar bölməsindən daxil olub buradan tanış ola bilər. Ondan əvvəlki videoda kater məsələlərinə baxmışdıq. Yəni kater məsələləri qəbulda 20 sualdan biridir. Bax burada gördüyünüz suallardan oxşarı biri sizə qəbulda təklif olunacaq. İmtahan sınaqları var, qəbul sualları var. MİG 2020, 2020-nin qəbul suallarına dostlar yenə də davam edəcəyik. Yəni düşünməyin ki, bitibdir. Yəni ən vacib bölmələri inşallah canlı yayımlar vasitəsilə miq imtahanına qədər sizlər üçün çatdırmış olacağıq. Yəni siz də canlı yayımlarda bizi izləməkdə davam edin. Mümkün qədər canlılara qoşulun ki, yəni canlı yayıma qoşulmaq məsuliyyət deməkdir. Yəni özünüzə qalsa bilirəm, o qədər məsuliyyətli olmayan insan namətəncəcəli deyil, amma əksəriyyətimiz üçün insanlıq aldı ki, Təbii ki, canlı yayım vasitəsilə daha effektiv öyrənirik. Bir də müəllimlər, burada ictimai menyusu var. Daha doğrusu, bölməsi deyək. Burdan maraqlı paylaşımlar olur. Yəni kimsə Instagram işlətmirsə, buradan müxtəlif suallar paylaşır, onlarla tanış ola bilər. Nə bilim müxtəlif məlumatlar, suallar, yəni maraqlı hər şey var buradan. Nə bilim qaydalar falan, hər şeyinə tanış ola bilərsiz. Bu belə videolar bölməsi dursun. Sonra müəllimlər Instagramımız haqqında məlumat verək. Kimlər ki Instagram istifadə edirsə, nail.sadiqov. Bu Instagram adresini izləyərək bizim belədiyyəc suallardan tanış ola bilərlər. Məsələn, son paylaşdığımız o günkü izahımızdandır. Ə, qəbul imtahanında sizə düşəcək kater məsələlərinin, yəni şablon versiyalarını vermişəm. Bütün tipləri əhatə etmişik. Yəni düşə biləcək. Mümkün qədər, yəni bütün tipləri əhatə etməyə çalışmışıq on sualın içərisində. Sonra Telegram var. Telegramda kimlər bizi izləmirsə, Nail Sadiqov, yəni yeni bir kanaldır. Nail Sadiqov kanalını izləyirsiniz dostlar. Yuxarı tərəfdə burada linki də var və ya hətta bu videonun açıqlama bölməsində də linki yerləşdiririk. Bütün saytların ə, sayt deyiləndə sosial şəbəkələrində, daha doğrusu, oradan yararlana bilərsiniz. Pulsuz kitab var, həndəsə dərslərsə vəsaiti, sonra PDF materiallar falan var. Yəni onlardan da yararlana bilərsiniz dostlar. İndi isə keçəyin sınağımıza. Yeni qoşulanlar da qoşulursuz, aktiv olursuz, videomuzu bəyənirsiniz, paylaşırsınız. Nə qədər aktiv olsaq, təbii ki, dərsimiz bir o qədər maraqlı olar. Ya Allah, start götürək, başlayaq. Buyurun müəllimlər, birinci sualdan başlayırsınız. Yəni çətin suallar deyil, yenə də qeyd edirəm, qəbul suallarının özləridir və ya oxşarlarıdır. Hər kəs yazsın. Sonra mən izah edəcəm, yoxlayacaq. Buyurun. Yaxşı dəyərlilər müəllimlər, gəl izahını verək. Deməli, 14000 qram üzərinə gəlinsin 36 kq, üzərinə gəlinsin 54 sentinir üstə gələk 2 ton cəmini kiloqramla ifadə edin. 14000 qramı kiloqrama çevirmək üçün 3 sıfırı silərim. Yəni mina bölü 3, bu edəcək 14 kq. Üzərinə gəlinsin 36 kq. Sonra 14 ilə 36-nı toplasaq nə edərlər? Birbaşa bunları hesablayaq. 4-ü buraya qoysam 40, 50 deyəcək də. Bu hissəs elə də 50. Deməli bu ikisi 50 kq-a bərabərdir. Bunu bər başdan yazaq, yəni bunlar kiçik hissədir. Burdan qeyd etdik. Daha sonra 54 smdir. 1 smimiz 100 kq-dır. 54-ü 100-ə vurduqda 5470 olacaq. 5400 kq 2 tonunda 2000 kq-dır. Assalam müəllimə, indi aşağı hissədən yenə yazacam bəzilərin üçün kiçik görsənə bilər ekran. Deməli 5400. Bu 54 sm-ə əvəzinə yazıram, yəni kq olaraq. 2002 ton əvəzinə yazacam kiloqram olaraq. Və ən nəhayət 50 kq bu hissədən yazmış olacağıq. Gəlin də birlikdə hesablayaq indi görək nə alırıq cavabı. Bu hissəsi 50 etdi. Sonra bura 4, bura da 7. Yəni 7450 kq. Düzgün cavabımız B variantı. Və salam. Yəni qəbul imtahanında təklif olunan suallardan biri budur. Çox da çətin sual deyil, rahat sualdır. Sonra müəllimlər keçirik növbəti suala, zaman məsələlərinə aid. Bu da qəbul sualıdır. 2021 idi yoxsa 2020-də düşmüşdü? Yadımda deyil. Yəni bu da qəbul sualının özüdür. Buyurun, yəni çətin bir şey yoxdur. Ola bilsin ədədi dəyişmişəm. Yəni bu ola bilər, amma yəni olduğu kimidir. Yaxşı dəyərli müəllimlər, gəlin baxaq görüm. Deməli, müxtəlif formada yanaşa bilərsiz. Yəni belə deyək, demyin ki, "Məlim, bu metod daha asandır, bu daha yaxşıdır." Təbii ki, kim hansı metoddan istifadə edirsə, o seçimidir. Yəni ən asanını siz özünüz bilirsiniz də. Məsələn, müəllimlər, burada nə edə bilərsiniz? Sutqaları bir toplayıb çıxaq. 3 üstü 2 gəlirəm. 5-5-dən Beş, 1 çıxanda 4. Yəni 4 sutqa etdi bu hissəsi. Oke, hələçi bura qalsın. 4 sutqa. Saat hissələrinə baxaq. 23:12 gələndə 32, 32-dən də 20 çıxacağıq. Qalacaq 9 saat. Düzmü dedik? Bir də baxaq. 23:12 gələndə 32 və yaxud elə Bəli, 9 edir də, doğrudur. Bu elə də 9 saat. Bu istəsən belədir. Bir də burada dəqiqələrə baxıram. 80:20 gələndə 100, 100-dən 40 çıxanda 60. 60 dəqiqə də müəllimlər 1 saat deməkdir. Aparıb bunun üzərinə qoyuram olur 10 saat. Yəni cavab olacaq nə? 4 sutka 10 saat. Məsələn oldu E variant. Yəni fərqi yoxdur. Necə yanaşırsınız, yanaşın. Yəni bu metodda keçərlidir. Təkrar edirəm, bu qəbul sualının özüdümlədir. Aydındır? Yəni sadəcə diqqət olmağınız lazımdır. Nə bilim çətin olur elə xeyr, belə bir şeylər deyil. Təbii ki, bir kiçik sual çətin ola bilər, amma yəni gördüyünüz kimi orta səviyyəli sualdır. Yəni bilirsiniz. Görürsüz, hamınız yaza bilirsiz. Ona görə özgüvəninizi artırın. Növbəti sualımıza keçid edirik, müəllimlər. İstəyirsiniz biraz böyüdəyin, hətta daha yaxşı görəsiz. Buyurun, kütlə vaxtlarına aid bir sualdır. Bu səhifətimizə keçsəniz qəbul sualdır, son ildə düşmüşdü. Müəllimlər, canlı yayımımızda hal-hazırda 317 nəfər baxır, amma like edən cəmi 129 nəfərdir. Təxminən 200 nəfər müəllim hələ ki like deməsə toxunmur. Bir dəfə like edirsiniz müəllimlər. Zəhmət olmasa da like, bəyənmə işarəsi var. Yəni bəyənmə işarəsi ən soldakı solda da bəli, ən sol tərəfdəki işarə. Onun üzərinə hər kəs bir dəfə toxunur. Məsləhətlər. O, o buradan digər cihazımızda açıq qalıb. <laughs> Okay, zəhmət olmasa, yəni hər kəs toxunmuş olsun bu formatda. Çünki nə qədər, yəni daha çox like olsa, daha çox insana qarşısına çıxmış olacaq və beləcə daha çox insan faydalanmış olacaq inşallah. Yaxşı müəllimlər, izahım verirəm. E, burada deməli Gülşah Qasanova yazır. Bunları bilirik müəllim. Bilirsiniz, çox gözəl. Yəni <laughs> yani, təkrar biliyin anasıdır. Okay. Yəni müəllimlər, bilirsiniz, çox gözəl. Yəni qəbulda bilmədiyiniz bir şey düşməliydi, yoxsa necə? Yəni təbii ki Görürsüzsə bunlar asan çatdıracaqdır zaten. Yəni çətin bir şey deyil ki. İndi baxaq nəz müəllimlər. Əvvəlcə mötərizənin içini həll edirsiz. 8 ton 7 sentinerrə 3 sentinər 360 kq-ı toplayacağıq. Fərqi yoxdur. Necə yanaşırsınız, yanaşın. Məsələn mən kq-la hesablayacağam bunu. 8 tonum 8000, üstə də 7 sentinər də 700. Bu eləcə 8700. Ayırıcı hesablayaq bunu. Yəni 8700 kq-dır. 3 sentim 300dür. Üzərinə 360 gələndə edəcək 660. Hələ ki mən bunu kiloqram olaraq hesablayıram, sonra indi çevirərik. Yəni yenə deyirəm, sizə necə rahatdırsa, ə, belə deyək, o formada istifadə yararlana bilərsiniz. 0 üstə 0 gələndə 0 müəllimlər, burda elə də 6, 7 üstə 6 gələndə 13, 1 yadda, 8 bir yadda 9. Yəni bu isə edir 9360. Digər hissəmizi indi gəlin yazaq. Yəni onu da belə üstünə yazıb hesablayarıq. 15 tonum 15000 kq-dır. 3 sentnerimdə 300-dür. Yəni 15300 yaza bilərik bunu. 15300. Yenə deyirəm, ola bilsin ki, mən uzun yolla yazdım. Yəni daha qısa da fikirləşə bilərsiniz. Sadəcə mən kq-a çevirdim ki, hamı üçün rahat olsun. Gəlin çıxaq indi. 0-dan 0 çıxanda 0, 0-dan 6 çıxa bilmərəm. Ondan 6 çıxanda 4 qalacaq. Sonra növbəti gediş. Burada 9 qaldı. 9-dan 920 üzr istəyirəm. 1-i götürmüşdük. 3 idi, qaldı 2. Yəni 12-dən 3 çıxanda 9 qalacaq. Sonra növbəti gediş burda 1 vahid götürəndə 4. 14-dən 9 çıxanda 5. Yəni bu formada saxlamış olacağıq. 5940 kq. İndi bunu da təbii ki, cavablara baxancaq avtomatik çıxır amma 5000 kq varsa o olur 5 ton, yəni 5 hissəsi tonaittir. Növbəti isə sentnerdir, yəni yüzlüklər hissəsi. Çünki 1 sentnerim 100 kq-dır. 5 ton 9 sentner olacaq bir də 40 kq. Və salam dəyərli müəllimlər. Cavab oldu A variantı. Okay, bu da belə. Yəni necə istəyirsiniz yaza bilərsiniz. Təkrar-təkrarlayırəm. Yəni hansı rahatdırsa o metoddan istifadə edə bilərsiniz. Biraz kiçildək deyəsən, çox böyüldü artıq bu sual üçün. 8-də 1 həftə nə qədər saatdır? İndi kəsr formasında verilən bir zaman vahidini siz saatla ifadə etməlisiniz. Yəni bir vahidə digərini kəsdirsiniz. Buyurun. Yaxşı dəyərli müəllimlər, gəlin baxaq. Dir həftənin 8də 1 hissəsi nəcis saatdır? Yəni 8də 1 həftə o deməkdir, də? 1 həftəmiz müəllimlər 7 gündür. Hər günün də 24 saatdır. Yəni gün deyəndə sutka nəzərdə tuturam. 7-ni vuracaqsınız 24-ə. Bu dedicə 168. Yəni 168 saat deməkdir bir həftə. Və biz 168 saatın 8də 1 hissəsini tapmalıyıq. Yəni çətin sual deyil, çox bəsit sualdır. Vuracağıq 8də 1-ə. 168-i 8-ə böləcəksiz və 1-ə vuracaqsınız. O da düşəcək. Deməli 16-nı 8-ə böləndə 2, 8-i də 8-ə böləndə 1, yəni 21. Düzgün cavabımız 14-cü sual və yaxud da bizim sırayla 4-cü sual C variantı. Qurtardı, getdi. Davam edək, müəllimlər. Növbəti 15-ci suala baxırıq. Buyurun, 15-i yazın. Bir az böyüdüm bunu, daha rahat görməyiniz üçün. Burda bəzən müdavimlər yazırlar ki, ə, deməli, gözləmə vaxtım daha azdır ki, xeyr müəllimlər, yəni əziz müdavimlər, nəzərə alın ki, kimsə zəif yazır, kimsə sürətlə yazır. Yəni bazardın qədər biraz vaxta çox verməyə çalışıram. Sadə suallar olsa belə. İndi sabah indi kimlər müəllim istəmir inşallah. Müəllim adını qazanmaq hər birinizə qismət olsun. İndi burda müəllim işləyənlərlə bir xeyli var. Yəni orada səbirli olmaq sizdən tələb olunacaq. Məncə bir pedaqoq üçün çox önəmli məqamlardan biri səbirdir. Nəzib pedaqoq üçün bir insan üçün də, yəni mümkün qədər səbirli olmaq lazımdır. Məsələn düşünün, şagirdlərinizə nəticə zəhədirsiz. Hə, Oke, bu belədir, bu belədir, ha, test. 2 dəqiqə vaxt veriram, hamı yazsın. Yəni olmur də? Bütün şagirdlərin daha yaxşı nəticə göstərməsini istəyiriksə əlbəttə biraz vaxtı, zamanı daha çox verməliyik ki, hamı nələrsə öyrənmiş olsun. Yəni burada da mümkün qədər ə, ona görə yenə yəni, vaxtı çox verirəm. Yaxşımı, yoxsa tez-tez üzərindən keçərik, o effekt olmayacaq. İndi yəni, kimsə səbirsizdənirsə, nə edək? <laughs> Təəssüf ki, yardım edə bilməyəcəyi. Amma biraz səbirli olmağa öyrənin. Bilirəm, bəziləriniz bu sualları çox yaxşı bilirsiniz, çox mükəmməl formada bilirsiniz. Bu əladır. Yəni vaxtından tez yazırsınızsa, həqiqətən əladır. Yaxşı, əziz müəllimlər. Aha. İndi belə bir məsələ var. Həcm vahidlərdir bunlar. Bunlar bizim yenə də həndəsə dərsləy səhifəmizdə var. Yəni kimlər ki tanış deyilsə, bir azdan dərsin sonunda həmin vebsaytdan bu hissəni göstərəcəm sizin üçün, inşallah. Yəni həndəsə vebsaytı pulsuzdur. Telegramda da var, pulsuz köçürə bilərsiniz. Orda bu qaydalar var. İnşallah birazdan yəni kimlər tanışdıyarsa o vəsaiti göstərərik. Tanış olanlar deyəcək ki, müəllim ilə hər dəfə göstərir. <laughs> yəni pulsuz bir vəsaitdir, dəyərləndirə bilərsiniz. Nə isə bizdən millilitrlə cavab istəyir. Müəllimlər, kub santimetr sözü millilitr sözünün sinonimidir. Litr sözü isə kub desimetr sözü ilə sinonimidir. Yəni bunu bilməlisiniz. Deməli 1200 yerində qalacaq. 1200 kub santimetr 1200 millilitr deməkdir. 8 litri millilitrə çevirmək üçün 1000-ə vuracağam. Yəni olacaq 8000. Bunu burdan yazmış oluruq. Və nəhayət 3 kubdesimetrə də çevirmək üçün kubdesimetrə litr, təkrirləyirəm, eyni bir anlayışdır. Nə olacaq? 3000 olmuş olacaq. Yəni 1000-ə vurmağımız kifayətdir. Kim bu qaydaları bilmirsə, dərs in sonunda göstərəcəm. Yəni bir azdan indi suallar bitsin, kim maraqlıdırsa gözləyər, qısa şəkildə onlara toxunarıq. Deməli toplayırıq, adi qaydacı ilə hamısı toplamadır. E, bu da 12.70 olar da, düzdürmü? 12.200. Əgər yanlış yazmadıqsa, düzgün cavabımız deməli D variantına uyğun gəldi. Assalamünaleyküm müəllimlər. Bəzilərinizə çətin gələ bilər, narahat olmayın. İndi birazdan qısa yollarını göstərəcəm bunun. Yəni heç bir çətinliyiniz qalmaz Allahın köməyiylə. Sonra əziz müəllimlər, 16 nömrəli suala baxacağıq. Bir az istəyirsiniz ki, cilddək bunu? Okay, belə daha yaxşıdır. Aha. Buyurun, hər kəs yazsın. Görək nə alırsa cavabı. Yaxşı müəllimlər, gəlin izaha baxaq növbəti. Deməli, kub formasında olan qabın içərisində 1200 litr su var. Bir dənə kub formalı qab çəkək. Lap kub formalı olmasın. Elə adicə belə bir qab çəkəcəm, kub olmasın. Yəni kənarlardan biz rahat formada bunu seyredə bilək. Deyir ki, bunun içərisində 1200 litr su var idi. Əvvəlcə bu suyun 1/4 hissəsi işlədildi. Daha sonra isə qalan suyun da 1/4 hissəsi işlədildi. Qabda nə qədər su qaldı? Aha. Bəs şəkilə falan ehtiyac yoxdur. Biz ədədin hissəsini tapmağı bacarmalıyıq. 1200-ün 1/4 hissəsi nədir? 1200-ün 1/4 hissəsini tapmaq üçün 1200-ü 4-ə bölürəm. Deməli 300 düşəcək də, düzdürmü? Yəni 300 litr su işlədildi. 1200-dən çıxıram həmin 300-ü. Yəni 1/4 hissəsini. 1200-dən 300 çıxanda müəllimlər qalacaq 900. Yəni hal-hazırda qabın içərisində 900 litr su var. İndi bizə deyir ki, daha sonra qalan suyunun 1/4 hissəsi işlədildi. Yəni 900-ün özünün 1/4 hissəsini tapacam. 900-ün 1/4 hissəsi nə olacaq? 900-ü 4-ə bölmüş olacam, yəni 1/4-ə vuracam. Düzdür, birbaşa 1/4-ü -də, də tapa bilərsiz. Çünki 1/4-ü işlətmişiksə 3/4 qalıbdır. Belə yanaşa bilərsiniz. Fərqi yoxdur. 900-ü 4 yerə böləndə 900-ün yarısı nədir? 450. 450-nin -nə yarısı 225 edərdi. Yəni 225 litr işlədilədir. İndi 900-dən biz 225-i çıxaq. Görək nə qalacaq? 900-dən 225 litr. Ondan 5 çıxanda 5 qalacaq. Sonra burada 9 qal. 9-dan 2 çıxanda 7 qalacaq. Burada 8 qaldı, 8-dən 2 çıxanda 6 qaldı. Yəni 675 litr su var. Litrdən millilitrə keçməliyik, çünki cavablar millilitrlədir. Təbii ki, litrdən millilitrə keçəndə 1000 vurmağımız kifayətdir. Yəni cavab olacaq C variantı. Baş salam. Yəni çətin bir şey deyil, müəllimlər. Həm burada ədədin hissəsini tapmağı bacarmalısınız, sonra qalan hissənin hissəsini tapırsınız, sonra da cavab alırsınız. Yəni qeyri-adi bir şey yoxdur. Hər bir müəllim yəni bunu rahat formada həll etməyi bacarmalıdır. Sonra 17-ci sual kütlə vahidlərinə aid olan bir sualdır. Buyurun. Müəllimlər, hal-hazırda deməli canlı yayımımızı izləyir 374 müəllim. Like sayına baxaq. 231. Yəni təxminən 140-150 müəllim hələ ki like etmir bizim. Yəqin bəyənmirsiniz. Zəhmət <laughs> olmasa hər kəs bəyənsin. Orda bəyənmə işarəsi var sol tərəfdə. Onun üzərinə bir dənə klikləyirsiz. Bilirəm bir çoxlarınızın başı suala qarışır. Yəni vaxtı yomur onu bəyənməyə. Amma bəyənəsə daha gözəl olar ki, bəyəndikcə daha çox müəllim, yəni xəbərdar olmuş olur, daha çox insanın qarşısına çıxır. Təkrarlar, təkrarlar bu söz deyirəm. Ümid edirəm bu sözlərlə sizi yormuram. Amma daha faydalı olmaq üçün belə etməyimiz daha yaxşıdır. Yaxşı, dəyərli müəllimlər, gəlin indi izahımıza kəssit etmiş olaq. Deməli, 2 ton 450 kq-dan 1 ton 5 sentneri çıxmalıyıq. Yenə də fərqli formalarda yanaşa bilərsiniz. 2 tonum 2000 kq-da, üstə də 450 g gələndə elə birbaşa 2450 yaza bilərəm. Yəni mən kq olaraq hesablayacam, sonra sentneri çevirərək elə. Bundan çıxmalıyıq 1 ton 5 sentneri. 1 tonum 1000 kq-dır, 5 sentnerimdə 500 kq. Yəni 1500 çıxmalıyıq. Sadə formada desək, 2450d 1005 çıxanda burada 0 5 9. Yəni 950 kq edəcək. 950 kq nə edir? 9 sentiner 50 kq-da, düzdürmü? Yəni 9 yüzlüyün 9 ədəb sentiner deməkdir. Yerdə də 50 qalır. Nəzərən cavab oldu. E variantı. Davam edək, növbətçi sualımıza keçid edirik. 18-ci sual, bu da qəbul sualıdır zaman vahidlərinə aid çevirmə. Ha, deyəsən çox gəldi. Okay. Buyurun. Hər kəs yazır. Yaxşı aziz müəllimlər, gəlin baxaq. Qeyd etdiyim kimi bu da qəbul sualının özüdür. Gəlin birlikdə baxaq. Deməli 4 il 3 ay + 2 il 1 ay - 3 il 8 ay. Əvvəlcə gəlin bunları toplayaq, yəni toplama hissəsini. 4 ilin 2 il topluyuram, edəcək 6 il. Sonra 3 ay ilə də 1 ay toplayacağam. Yəni burada 1 ay var, burada 3 ay. Bu edir 4 ay. Belə yazıram. İndi bundan çıxacağam nəyi? 3 il 8 ayı. Aha. Təbii ki, 4 aydan 8 ay çıxa bilmərəm, məlumdur. Bildiyimiz kimi, 1 il 12 aydan təşkil olunur. Burda 600-dan 1-i götürəcəm, aya çevirəcəm və 4 ayın üzərinə qoyacağam. 1 il götürəndən sonra burada il olacaq, 5 il və həmin 12 ayı buraya keçirəndən sonra olacaq 16 ay. Yəni 12 ayı gətirib 4-ün üstə yazırsınız də 12-nin üstə. 4 gələndə 16 edir. Sonra 16 aydan 8 ay çıxırsınız, qalır 8 ay. Sonra 5 ildən də 3 il çıxanda qalır 2 il. Yəni cavab olacaq 2 il 8 ay. Düzgün cavabımız A variantı. Bu, yəni bir metoddur, ən gözəli də budur bəlkədə. Amma siz yəni istəsəz hamsını aya çevirərdiniz, bununla bunu toplardınız, sonra bunu da aya çevirib çıxardınız. Ən axırda da cavabı yenidən yəni 12-yə bölüb il və aya çevirə bilərdiniz. Yəni necə rahatdır, elə yazın fərqi yoxdur. Əsas odur ki, doğru cavabı alasınız. Davam edirik, müəllimlər. Növbəti 19-cu suala baxırıq. Bu da qəbul sualıdır. Bəlkə də bunu yazmışdıq. Yaddınızdadır, o günləri migi chimliyimin qəbul sualları işləyirdik. Amma bax orada bu sualı yazmışdıq. Yəni təkrar olaraq qarşınıza çıxır. Səhv etmirəm, bu sualdır. Bəlbəttə o sualdır, bəli. bəli, o sualdır, bəli. Onu görə yenə yani, çalışın, zəngli yeniliklərdə iştirak edin. Burda Zülfiyyə Quliyev yadır. Keçən il çox mürəkkəb çevirmələr düşmüşdü. Dəhşət idi. Adamın beynini qarışdırırdı. Elə edirlər ki, o, o biri e, sualları analiz edə bilməyəsən. E, çevirmələr mürəkkəb olmur axı. Zülfiyyə xanım, sizə hansı suallar düşmüşdü ki, onlara mürəkkəb deyirsiz? Yəni sadəcə ədədlər böyük ola bilər. Onsuz da bu barədə öncədən deyirik. Çox böyük ədədlər verə bilər. Yəni bunu hər kəs gözləməlidir. Milyonlar falan, yəni çevirmələrdə düşür. Yəni bunu öncədən hər kəsə bildiririk də. Zaten bu dərs ikisinin də yəqin öz müəllimlərinizə sizə bildirir. Yəni bu öyrətdətlərin də işləməy bir problem yoxdur. Nəbili mötərəzə var falan, onlar yəni bunlara mürəkkəb demək olmaz, çevirmələrinə bağlı. Qeyriadi bir şey düşmür. Hörmətli müəllimlər, gəlin baxaq. O gündə də bu suala baxmışdıq. Yəni təkrər olaraq işləmiş oluruq. Qəbul sualdır, ziyanı yoxdur. 1-ci gün 50 ton buğda yığıldı. 2-ci gün 1-ci gündəkindən 60 sentinr az buğda yığıldı. 3-cü gün isə 2-ci gündəkindən 1000 kq çox buğda yığıldı. 3 gündə cəmi neçə ton buğda yığıldı? 1-ci gün 50 ton idi. Ton olaraq yazırıq. Üzərinə gəlinsin. 2-ci gün 1-ci gündəkindən 60 sentinr az. 1 sentinerin yüz kilogramdır. Ümiyyətlə sentnerdən də tonad çevirəndə ona bölməyimiz kifayətdir. Yəni 60 sentnerim 6000 kq deməkdir. O da 6 ton edir. İkinci gün birinci gününəşinə 6 sentner, üzr istəyirəm 60 sentner. Yəni 6 ton az. 50-dən 6 çıxanda nə qalır? 44 ton deməli buğda yığıldı. Bunu yazdıq, üzərinə gəlinsin. Üçüncü gün isə ikinci gündəkindən 1000 kq çox. Yəni ikinci gün 44 ton idisə 1000 kq 1 ton deməkdir. 3 sıfır silirəm. 1 ton çox yenə yəni deyək 45. Və salam. 44 ilə 45-i toplayanda 89 edəcək. Üzərinə də həmin bu 50-ni gələndə 139 almış olacağıq, məmnun. Düzgün cavabımız deməli B variantına uyğun idi. Davam edək, müəllimlər. Növbəti sualımıza keçid edirik. 20-ci sualdır. Buyurun. Bunda yazırsınız, biraz böyüdürəm. Yəni təkrər edirəm, burdakı suallar adi suallar deyil. Yəni qəbulda düşən suallardır. Onlar əsasında tərtib etmişik. Süleyman xanım yazdı, müəllim çevirmələr, yəni çox qarışıq verilmişdi. Demək istirdim, yəni çox uzun vermişdilər. Yəni ədədlər böyük ola bilər. Hə, burada bir şey yoxdur. Okay. Sonra Elmir bağraq yacaq. Biz söz soruşmaq istəyirəm. Sertifikatla deputlarla bu gün suallara düşəcəksiz, yəni avtomatik. Bəli, yəni çətin olmayacaq, rahat olacaq suallar. Hər hal olur, sayınlar, görəndiyiniz təşəkkürlər. Sağ olun. Həftənə günü düşmüşdü. A, həftənə günü Okay, ə, yəqin təqvim məsələləri deyirsiz, onlara toxunacağıq inşallah. Narahat olmayın. Təqvim məsələlərinə aid də əlavə, yəni dərsimiz olacaq Alan köməkliyinə. Yəni canlı yayımlarda ən vacib bölmələrə müəllimlər inşallah toxuna-toxuna gedirik. Təbii ki, hər bir şeyə toxuna bilmərik. Biz burada dərs fəalını izləyirik, də bəzi ası olanlar üçün yaxşıdır. Biz də öz qruplarımızda falan dərsləri bitirmişik, ancaq bax bu formada təkrir edirik qəbula qədər. Əlavə olaraq ümmi sınaqlar falan özləri işləyir müdavrəmlər, başqa bir məsələ. Baxın müəllimlər, burada Şəfək Süleymanova yazır, düz deyir Zülfiyyə xanım, keçən vaxt aparan suallar çox idi. Yəni açıq deyim də müəllimlər, ola bilsin ki, bəlkədə çıxmasına çətin gələ bilər suallar, amma müdavimlərin əksəriyyəti 1 saatda, 1 saat 10 dəqiqə, nə bilin, 1 saat 20 dəqiqə sualları tamamlamışdı. Yəni 2 saat, saat yarım ərzində vaxt verir də keçən. Yəni 1 saat, 1 saat 10 dəqiqə hətta yoxluyub, belə deyək də, axırına çıxmışlar böyük əksəriyyət. İndi düzdür, kimsə gec yaza bilər. Amma yəni qısa bir müddətdə yazıb hətta yoxlaya bilirlərsə, demək ki, suallar o qədər çətin deyildi də. Kiməsə görə çətin gələ bilər. Demirəm asanlı suallar, amma yəni böyük ədədlər olanında belə. OK, yəni biz onları hesablamağa bacarmalıyıq. Keçən il məsələn iqtisad riyaziyyatda nəhəng ədədlər düşmüşdü. Yəni çox böyük ədədlər düşmüşdü. Yəni ona görə də məsələn iqtisad riyaziyyatda yüksək ballar çox aşağı oldu. Deyəsən ən yüksək 55, 56 bal falan oldu. Yəni respublika birinciləri düşünün. Yəni kifayət qədər çətindi. Yəni bu ədədlər olanda bu riyaziyyatdır. Bizi qorxutmamalıdır. Əsas qaydanı biliriks, tətbiq etməyi bacarırıq vəsalam. İndi yəni, bir də nə, iki də nə yenə deyirəm. Qəbulda sual görəndə çətin təəccüblənməyin. Yəni bütün sualların məsələsi olmaz deyilsin. Oke, okay, görsən, yəni, müəllimə çox təsdiqləyir ki, ə, rahat olmuşdur. Görsən, yenə yəni, deyirəm. Yəni tikməsə görə çətin ola bilər. Yəni bu hal mümkündür. Amma biraz təkmilləşəndən sonra bir problem qalır. İndi izahım verirəm əziz müəllimlər. Deməli cavabı kub desimetrlə istəyir. Kub desimetr litr deməkdir. 15000 millilitri 3 yerə bölürəm. 15000-i 3-ə böləndə düşəcək 5000 millilitr. 5000 millilitr 5 litr deməkdir. Yəni buran cavab oldu 5. Burada 40 litrlik cavab olanda 80 edəcək. 80 litr deməkdi bu. Kub desimetri öz də litrdir. Üstü çıxəndidir 83. Bunları toplayıram. Deməli 5 + 3 = 8. Elə birbaşa 80 + 88 = 88. 88 kubdesimetr və ya da 88 litr olacaq. Bəs olan bax bu formada olmuş olacaq. Eee, okey. Əlbəttə, baxın Leyla xanım yazır, mənəcə bildiyimiz asan, bilmədiyimiz çətindir. Təbii ki, yəni kimsə bilmirsə, müəllimlər, onlar üçün çətindir. Yəni nəyi demək istirə məndə de ümumilik olaraq təkmilləşməlisiz, əziz müəllimlər. Yəni təkmilləşmədən, suallar üzərində daha çox işləmədən, çox işləmək deyəndə yəni lazımlı suallar işləmək lazımdır. Lazımsız milyonlarla sual işləmək əvəzinə 5 dənə lazımlı sual işlədin, bu faydalıdır. Nəyəcə lazımsız milyonlarla sual işləmək Yəni qarışıq birin ordan birin burdan, yəni sistemli işləmək məncə daha gözəldir. Onsuz da qəbulda, yəni normal qaydada hazırlaşan hər kəs yüksək nəticə göstərə bilər. Açıq deyək də, de, yəni ibtidai ilə çətindir. Sadəcə sistemli formada özünüzü yormadan gücünüzü axıra saxlamalısınız. Yəni ən vacib məqam budur ki, gücünüzü axıra saxlayın. Baxın, indi də burda axırdır. Kimin gücü varsa, bax burda çox can qoyanlar, qalıblar onlardır. Yoxsa kimsə belə deyək, gücünü axıra saxlamayıbsa, onlarda bir az iş çətini ola bilər. İndi bir dənə burdan endirim edim kitabı göstərim bayaqçı ki, hissəni. Sizə söz verdim. Belə müəllimlər, yekunlaşmış oluruq, kiminsə işi falan varsa gedə bilər. İndi bir 5 dəqiqə yekunlaşırıq, canlı yayına bağlayacağıq. Burdan kitab hissəsinə keçid edim. Baxın, həndəsə dərslə saytidir bu. Burada yəni bu qaydalar var. Kim ki çətini çəkir, bayaq yazmısınız. Çətinliliklə bağlı. Bunun içərisində var. Buradan həmin listəni göstərəcəm. Yəni cədvəl kimidir. Məsələn, bu günlərim sizinlə nə haqqda danışdıq? Bax bunlardan tutum vahidləri. Görürsüz, hamısı var. Yəni konkret olaraq çox yaxşı bir formatda yığılıb tutum vahidlər, həcm vahidləri, kütlə vahidləri, keçidlər hamısı verilib. Son nə bilim netto, brutto, dara bunlar haqqında danışılır. Yəni bu pulsuz vəsaitdir. Sadəcə götürüb yararlanmaq lazımdır. Yararlanmayan təbii ki, öz günahı olmuş olur. Bunu da hardan köçürə bilərsiniz, müəllimlər? Telegram kanalımızdan. Telegramda Nail Sadiqov. Kim izləmirsə oradan yani daxil ola bilər. Bir də müəllimlər, o günlərdə qarşıma çox maraqlı bir şey çıxdı. Biz Telegramda sual paylaşırıq. Bir müəllim var. İndi bir neçə gündən sonra onun videosunu göstərəcəm sizə ə götürüb bizim sualları paylaşır və öz adından. Həqiqətən, yəni nə bilim, insanın gərək düşüncəsi ola bu barədə məncə. Yəni bizim suallar Azərbaycan dili suallarımızı götürüb kanalında paylaşır müəllim və öz adından paylaşır. Əsasısı, sonra nə bilim, bizdə kanalın üzlüyü var, kontentini. Götürüb öz kanalında paylaşır. İndi növbəti vaxtlarda onları göstərəcəm sizə. Həqiqətən, yəni Belə deyək də kiminsə haqqına girmək məncə düzgün bir şey deyil. Mən burda olan sualları indi biz ümumiyyətlə mən olum, digər müəllimlər olsun, oturub özləri hazırlayırlar. Amma götürüb sən kiminsə sualını öz adından paylaş, bu doğru bir şey deyil. Düzdür? Yəni bizim itirəcəyimiz bir şey yoxdur. Amma əralıqda siz də bilməlisiniz ki, bu sualları əziyyət çəkən bizik, amma başqa bir kanal götürüb öz adından paylaşır. Yəni heç kimdə onun fərqinə varmır. Məndə yəni belə deyək, mənə də məlumat gəldikcə belə bir şey var. Baxdım, doğrudan gördüm bizim suallar. Həqiqətən, yəni ayıb bir şey idi müəllim üçün məncə. Nə bilim, həmin şəxs edibdir. İndi növbəti vaxt 10 kanalda paylaşacağam. Hətta göstərəcəm oradan sizə ki, abi, bizim videolar hansı ki biz əvvəl həmin sualları paylaşmırıq, bizim PDF-lərdir. Götürüb, yəni adam üzərində işləyir. Doğrudan həm gülməli gəldi ki, yəni də bunu belə deyək, kimsə görəcək də axı əvəl. Amma yəni belə bir şey ediblər, çox təəssüf ki. Yəni bizim kanalda olan hər bir şey belədir original kontentdir. Məsələn, buradan nə isə mən götürüb kopyalamıram. Bunlar hamısı mənim öz əl işimdir. Yəni oturub özüm sıfırdan yığmışam bunlar. Dizayn məsələləri olsun, digər və ya da YouTube-da olsun. Yəni baxa bilsəz, daha doğrusu araşdırsaz görəcəksiz ki, heç bir yerdə yoxdur. Təbii ki, oxşarlar ola bilər, amma kontentin özü bax bunlar. Təbii ki, hamısı öz əl məhsulumuzdur. Yəni özüm hazırlayıram. Düzdür, məsələn, belə şəkil oturub çəkmirəm də mən, amma yəni onları bir müəyyən formaya salıram. Amma bunlar hamısı məsələn, dizayn falan hamısı öz işimisdir. İndi bunlarla yəni mənim işim yoxdur. Əsas suallarımızdı ki, doğrudan. Yəni bu doğru bir addım deyil. Yəni bax belə bir şey var. Hə, yəni sizə də dedim ki, ə, məlumatınız olsun inşallah. İndi o kanalı paylaşacaq növbəttəfə. Düz tam baxmamışam. İndi baxacam. Görsəm yəni nələr var içərisində. Okay, baxın. Yəni siz də tanıyarsınız ki, belə bir şeylə məşğul olan kanallar da var. Çox təəssüf ki. Yaxşı müəllimlər, çox vaxtınızı almayım ə belə deyək. Burada suallar yazdınız. Baxa bilmədim. Əlaqətdir. Təşəkkürlər. Siz də sağ olun, müəllimlər. OK, buradan oxudum. Belə, yəni kiminsə sualı varsa bildirə bilər. İndi yenə də inşallah həftənin 1-ci gündə yenə canlı yayımımız olacaq Allahın köməyiylə. Yenə də qoşulmuş olarsınız. Hansı kanaldır, müəllim? Göstərəcəm. Növbəti canlı yığımda göstərəcəm sizə. Azərbaycan dilindən müəllim necə qoşula bilər? Azərbaycan dilində canlı yığım təşkil etsəm, müəllimlər, bilmirəm, deyəsən yoxdur. Bəlkə də də olacaq. Yəni hamı deyək ki, Azərbaycanda yoxdur. Telegram qrupuna Yəni Nail Sadiqov, tapa bilməsəz bu videonun aşağı hissəsində var. Sonra kəsir bölməsindən narahat olun. Edəcəm. Yəni çox vacib bölmələr var. Qəbulda mütləq yəni, sürətlə o bölmələrə, yəni nələr düşürsə onlara toxunacağıq inşallah. Yaxşı, yəni bu məsələdə diqqət yetirmiş olacağıq. Azərbaycan dilindən, yəni pulsuz formada qruplar yoxdur və ya canlı var. Bilmirəm, har hansı bir müəllim açır bəlkə də ola bilər. Mənim məlumatım yoxdur müəllimlər. Yəni bizim vaxtımız olmur açığı. İşlərimiz kifayət qədər çoxdur. Sadəcə biraz axşamlar boş vaxt olan kimi belə canlı yayım açırıq. Nə bir saat, saat yarım sizlərə dəstək oluruq. Həm öz müdavimlərimizə, həm sizlərə inşallah hər günə yaxşı nəticə göstərmiş olarsınız. Yəni bizim də bacardığımız budur. Eee, siz də təbii ki, əziyyət çəkirsiz. Həqiqətən, nə bilim, ülkimizdə istirahət edir, amma siz əziyyət çəkirsiz, halızda oturub bu testləri işləyirsiniz. Yəni insan üçün ən qiymətli şey nədir? Təbii ki, onun zamanıdır. Zamanı nəyə sərf edirsənsə, demək ki Yəni bunu lazımlı bir şeyə sərf edirsən. Yox, əgər boşuna xəs edirsənsə, təbii ki, biraz boşuna yaşamış çıxırsan da. İndi indiki situasiyada, yəni əziyyət çəkirsiz. Əziyyət də boşuna çəkmirsiniz. Gələcək üçün çəkirsiz ki, gələcəkdə məlumadın qazanaq və eyni zamanda öz müəllim statusumuzu qoruyaq, yaxşı bir nəticə göstərək və Allah heç kimin əziyyətini itirməsin inşallah. Belə, narahat olmayın. Bəli, qalacaq, burada qalmış olacaq. Hər birinin istifadə etmiş olacaqsınız. Yaş məsələləri falan narahat olmayın, toxunacağıq. İnşallah, qəbulə yatın. O formada toxunmuş olacaq. Yaxşıma. Oldu, gecəniz xeyrə qalsın. Hər birinizə təşəkkür edirəm. İnşallah, bir sonrakı videomuzda görüşərik. Hələlik.